Ermənistanın baş naziri Nikol Paşinyan ölen erməni hərbçi mayor Qaruş Hambartsumyanın dəfnində iştirak edib. Paşinyan sosial şəbəkədə canlı yayımda dəf prosesini izləyiciləri üçün təqdim edib. Dəf prosesi zamanı mayorun ailə üzvləri göz yaşlarına boğulub və yaxınlarından biri qəflətən huşunu itirib. Günlərdir cəbhədə təxribata ər atan Ermənistan rəhbərliyinin məsuliyyətsizliyini bugün sadə ermənilər çəkməkdədir. Hələ neçə-neçə itkiləri olan Ermənistan tərəfi başa düşməlidir ki, təxribat davam etdikcə ağlayan erməni qadınlarının sayı da artacaq. Nikol Paşinyan Ermənistanın işğalçı siyasətini dayandıraraq buna bənzər görüntülərin daha da çox yayılmasının qarşısını ala bilər. Çünki ermənilərin təcavüzkar siyasəti davam etdikcə ordumuzun cavab tədbirləri daha sərt olacaq.